Həyatımız niyə görə biz müharibə elədik? Müharibəni gördün, az müddət tutduq. 44 gün. 44 gün içində biz fəxr elədik. Sağlam, güclü insanlar. Orada nə qədər idmançılarımız var. Nə qədər MMA idmançılarımız var ki, şəhid oldular, rəhmət eləsin. Mənim zalımda məşq edənlər vardı. Nə qədər sağlam insanlar getdi, vuruşdu orada. Bu gücümüz var ki, sağlamdır. Yaxşı, bu günləri biz siqaret çəkirik, qıraqda tutmuş, avarasılıq eləyirik, yalandan heç buradan ora qaça bilmirik. Qaça bilmirik və o ilə nə müharibə olacaq? Mən bir şey onu demişəm. Gənclərimiz zəif olsa, gənclərimiz idmanla məşğul olmasa, idman yarışları olmasa, nazirliyimiz yaxşı işləməsə, yəni söhbət gedir idman nazirliyindən. Biz 5 ildən, 3 ildən sonra bu indi bizim ermənilər ömrü boyu bizim düşmənimiz olub. Bundan sonra da elə istər idmanda, istər siyasətdə həmişə bizim paxıllarımız olacaq. Həmişə də olacaq. Yəni bizim gücümüz də budur da. Yəni başqa sosial şəbəkələrdə 1000 dənə lazımsız nəsə propagandası gedir, onu şey edirlər və gənclər təəssüflər olsun ki, buradan səsləndirəm, yaxşı yerə getmirlər. İndi biz veriliş eləyirik, hansı bir veriliş pis verilişdirsə, məsələn adlarını çəkməyəcəm, hansı ki o heç bir agitasiyadan söhbət, o bizdən qat-qat daha çox baxış yığacaq. Ancaq biz burada ağıllı məsələlərdən danışırıq, idmandan danışırıq, biz onlardan az yığırıq. O təəssüflər olsun, bu belədir. Ancaq o da bizi motivasiyadan salmır, bizi daha da güclü eləyir, biz də daha da, necə deyirlər, daha da yaxşı işləyirik ki, ən azından müəyyən bir hissəni biz qoruya bilək ki, çünki elə də belə də o müharibə vaxtında hamı getmir ki, o müəyyən